Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmaq için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialından daha bir yenilik, daha bir uğur. Bu dəfə ilk dəfə olaraq filialın direktoru Dosent Yusif Aliyevin təşəbbüsü ilə Virusla Döyüşən Həyatımız adlı onlayn esse müsabiqəsi keçirilib, artıq qaliblər də məlumdur. Azərbaycan Dövlət Pedagoji Universitetinin Quba filialı pandemiyanın geniş yayıldığı bir dönəmdə tələbələrin onlayn təhsil metodu ilə tədris keyfiyyətlərini artırmaqla yanaşı, onların asudə vaxtlarını da səmrəli keçirməkləri üçün müəyyən adımlar atmağa davam edir. Bu dəfə isə tələbələrin yaradıcılıq və bədii ustalıqlarını, özünə məxsus yanaşmalarını ortaya çıxaran, nitqlərinin səlisliyini nümayiş etdirən Virusla Döyüşən Həyatımız adlı onlayn esse müsabiqə baş tutdu. Etiraf edim ki, Azərbaycan Respublikası Təhsil Nazirliyinin tövsiyə və çağırışlarına uyğun olaraq hərəkət etdiyimiz bir zamanda bu da onlayn esse müsabiqəsi olduqca maraqlı və digər universitetlər arasında Təbrizi Şəhərdən kənar olsa diqqət edim ki, ilk olan bir müsabiqə idi. Universitetlər üçün bir nümunə ola bilər. Çünki biz məsafədən də bununla biz məsafədən bir olduğumuzu göstərdə bildik ki, universitet olaraq biz həm kollektivlə, hər tələbələrlə məsafə də bir təşkilatlanma, idarə etmə forması qura bilirik. Bu da onun demək əsas verir ki, universitet öz prinsipləri əsasında onlayn tədrisə, onlayn idarəetməyə böyük önəm vermiş olur. Müsabiqənin münsiflər heyətinin tərkibi də xüsusi seçilib. Bunun üçün Respublikanın qabaqcıl universitetlərində çalışan tanınmış alimlərdən və peşəkar jurnalistlərdən ibarət onlayn təşkilat komitəsi də yaradılıb. Esse müsabiqəsində çox aydın müəllimlərin zəhməti görünürdü. Mən bir Azərbaycan dili ədəbiyyat müəllimi, bir dilçi olaraq deyə bilərəm ki, bu müsabiqənin həddindən artıq tələbələrimizin həyatında böyük rolu olacaqdır. Hətta bir xatirə olaraq da dönüb dünənə boylananda müsabiqənin qalibi olmasalar belə onların xatirələrində gözəl iz buraxacaqdır bu esse müsabiqəsi. Amma karantin müddətində bir universitetin atdığı bu addım tələbələr üçün çox vacib idi. Çünki onları saymadan, qayğıdan, diqqətdən kənar qoymadı. Onlar ilə bir yerdə olduğunu göstərmiş oldu. Onlar müəyyən mənada işə cəlb eləmiş oldu. Darıxmaqlarına qarşı almış oldular, müəyyən bilgi vermiş oldular. Uğurlar arzulayıram. Belə olan halda isə tələbələrə sadəcə koronavirusdan qorunmağın sağlam yolu, təhsildə geri qalmamağın vacib həlli, sevgi, inam və məsuliyyət mübarizə üsulu kimi bəşəriyyət pandemiya ilə üz-üzə mövzularından birini seçib, esselər hazırlamaq qalıb. Müəllifin özü tərəfindən səsləndirilən videoların həcmi isə 2-4 dəqiqə olub. Bəşəriyyətin xilası üçün evdə qal, sevginə sarıl. İnamını artır və məsuliyyətini dərk et. Qəhrəman olmaq istəyirsənsə, evdə qal. Hələlik, evdə qal. Hər şey mütləq yaxşılığa doğru dəyişəcək. İnsan beyninin belə bir funksiyası var. İnandığını sevir, sevdiyinə isə inanır. Həyata əhəmiyyət kəsb edən bir postlar, hansı ki, heç bir izaha ehtiyacı yoxdur. Sual oluna bilər ki, pəs hardandı, hardadı bu insanı istər? Cevab verək, şuurlu insan yarandığı gündən onun qəlbindədir. Yer kürəsində həyatın var olmasını şərtləndirən ən ümumdə məsələlərdən biri də məhz budur. Virusla Döyüşən Həyatımız adlı esse müsabiqəsinə təxminən 100-ə yaxın iştirakçı qatılıb. Filialın direktoru Yusif Aliyevin sözlərinə görə qalibləri seçmək elə də asan olmayıb. Qiymətləndirmə meyarlarına gəlincə... Və mən sizə qeyd edim ki, bizim Pedagoji Universitetin 822 tələbəsindən 100-dən çox esse video halında təqdim olundu. İlk olaraq təşkilat komitəsində esselərin bir çoxu deyək ki, bizim təşkilat komitəsi tərəfindən ələndi və daha yaxşı, daha layiq bildiyimiz esselər 50-dən çox esse münsiflər, onlayn münsiflər komissiyasına təqdim olundu və münsiflərimiz hər biri təbii ki, günün müxtəlif vaxtlarında video, göndərilmiş video esselər
esselere bakarak baktıktan sonra onu hemen o esselerin online formada kıymetlendirmesine hayata geçirmişti. Hemçinin de bu düşüncedeyim ki, bu tələbələr Azərbaycan təhsili, Azərbaycan cəmiyyəti üçün kazanılmış tələbələr oldu. Sonda müsabiqənin qaliblərinə elektron diplomlar, həvəsləndirici sertifikatlar verilib. Aygün Çağlayan, Əli Oktayoğlu, Yenilik Gündəlik bilgi paylaşımı üçün. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.